Bizi dinleyen de vardır, xeyladılar bunlar. Hamsının sənəti vardır, peşəkardılar bunlar. Baxma ki sal dedilər, təvazökardılar bunlar. Baxma ki sal dedilər, təvazökardılar bunlar. Aydının cindisi var, bir kolu var sənətdə. Səhniyə çıxıb bir müsbət rolu var sənətdə. Hər kəsin sözünü deməyinin yolu var sənətdə. Ne bular yugardılar, ne de ki yugardılar bular. Ne bular yugardılar, ne de ki yugardılar bular. Hamsının sənəti vardır, peşəkardılar. Sən hələ bilməkindən sözümü deyib bitirmişəm. İlkinin məclisinə yenə özümü yetirmişəm. İlkinin məclisinə yenə özümü yetirmişəm. Baxmışam ustadlara, həmmişə mən götürmüşəm. İlkinin məclisində nə yaxşı vardılar bular. İlkinin məclisində yaxşı ki vardılar bular. İlkinin məclisində yaxşı ki vardılar bular. Baxma ki sağ edilər, təvazökardılar bular. Hamının sənəti vardır, peşəkardılar bular. Gəl qoymayam intizarda bizi gözləyənləri. Tap mənə tədirəvan, həmmişə tez deyənləri. Yenə ilkin vuracam eyliyib söz deyənləri. Bizim bu ölkəmizə çox iftixardılar bular. Bizim bu ölkəmizə çox iftixardılar bular. Hamsının sənəti vardır, peşəkardılar bular. Biləsən bilərik kim kimin xiridarıdır. O görüm deytin düz aşağıdır, yuxarıdır. Biri çıldağım, biri nizami yadigardır. Gəlmişəm yoxlamağa, nə yadigardırlar. Gəlmişəm yoxlamağa, nə yadigardırlar. Hamsının sənəti var, çox peşəkardırlar bunlar. Bax, milyon sadə güllər, təvazökardırlar bunlar. Rəşad için bazıdan zəhməbəyə yad olmuşuq. Onları dinləmişik, ömrü boyu şad olmuşuq. Heç kimi yadigarı yox, özümüz ustad olmuşuq. Bizi anlamırlar, düşüncəsi dadılar bular. Bizi anlamırlar, düşüncəsi dadılar bular. Haydın! Yanına meyxana bardılar bular. Az yaşımdan ayaydım, mən də söz sənətkarıyam. Xalqımın, ölkəmizin, mən də bir iftiqarıyam. Ay Rəşad, mən ki varam, öz atam yadigarıyam. Həmişə kəlamları giley güzardılar bular. Hər zaman kəlamları giley güzardılar. Həmə bilir, həmşə düzündən danışır. Nizamə Səlimin dərin izindən danışır. Mən onlardan deyirəm, bunlar özündən danışır. Kesmişi tez umudan bir etibardılar bular. Kesmişi tez umudan bir etibardılar bular. Baxmayın sad edirlər, təvazökardılar bular. Xirdanlar ay kişi bunlar dediğin yıxana da ad elədi. Belə sözlərlə ləzzət elədi, həmid ad elədi. Maşallah ay kişi bütün ustaları yad elədi. Aydınısa unuttular, açı xiyardılar. Açı xiyardılar, açı xiyardılar. Hanım sən əti var. Xiridarlar yığılıb, mən sözü yan yana deyək. Bizə heç yaraşmıyır, duydurma əfsanə deyək. Oturaq ustol isti ləzzətli meyxana deyək. Yaxşı meyxana üçün çox intizarlılar bunlar. Yaxşı meyxana üçün. Sizi izləmişik, o qədər həmənki ustadları biz izləmişik. Onlar köhnə nəsildir, onlarla biz söz demişik. Cavandır biri birinlə havadardılar bular. Cavandır biri birinlə havadardılar bular. Sən bu dünyanın işin daima sirri bilginən. Padişah taqda çıxıb yanını vəzirli bilginən. Sən Rəşad bananı gecikməyini üzürlü bilginən. Uşağın çoxdur toyu amma bekardılar bular. Uşağın çoxdur toyu amma bekardılar bular. Ürək açır, nə özəldir bizi var meyxana. Sağ ol.
Pelenci aslanı var, hemşiri var meyhananın. Bu saat bir arginal şairi var meyhananın. Meydanda Reşat varsa aksesu var. Meydanda Reşat varsa aksesu var. Bunlar bunlar ilahi sahbediler tevazu şahdılar. İlahi koy korusun Azeri evlatlarını. Dostlarımız yedə yığıb meyxana ustadlarını. Baxma ki bunlar çəkdi o ustadlar atlarını. Baxma ki çəkdilər böyük ustadlar atlarını. Amma nə Nizamidir nə Şəhriyarlar bunlar. Amma nə Nizamidir nə Şəhriyarlar bunlar. Ucalmışam sənətdə ilkin alın dərimlə mən. Ucalmışam sənətdə ilkin alın karımlə mən. Orta olmuşam ağa Mirzə baba Kərimlə mən. O qədər söz demişəm Nizam ağa Səlimlə mən. Ötüşdü aylar illər bizlərə həmkardır bunlar. Ötüşdü aylar illər bizlərə həmkardır. Özü ey bəzərdü sənət isə qəşəngdür mehman. Qarışqadan böyük fil vardı nəhəngdür mehman. Yəni meyxanədə bir şirdü pələngdür mehman. Məndən zəifdir tutaq at canavardılar bunlar. Məndən zəifdir tutaq at canavardılar bunlar. Qardaşları bütün yaxşı bilir heçdan var özüməm. Dostlar arasında böyük ehtibar özüməm. Qalanda sənət ormanında canavar özüməm. Hamısını həzm edərəm məcün şikardılar bunlar. Hamısını həzm edərəm məcün şikardılar bunlar. Nazım aydın ki sözüm var sözümüz var sözüm. Gözüm aydın ki sözüm var təbimiz var sözümüz. Bu xiridarlara ki olmadı haşyar sözümüz. Qardaşım qafiyyə düşmədi həmkar sözümüz. Belə səhv buraxmıyon çəkən radardır. Qarşısında heç vaxt qoymaram dizimi. Meyxana səhvətində mən də qoymuşam izimi. Baxma ki cavan şairəm deyərəm mən sözümü. Belə də gözlərim aydın qılavardılar bunlar. Belə də gözlərim aydın səninəm bir sözə kəsmişik loxma. Odur ki burada mən varansa cəhd edə qoxma. Qalanda sən ətəsən samitə samit soxma. Adamın üzünə vururlar xətəkardılar bunlar. Adamın üzünə vururlar xətəkardılar bunlar. Gəlmişin Feyziya Beyliyə gələn qonaqları. Biraz da artıraqın sənətə olan maraqları. Məndə səhv axtarırlar görürsən bu uşaqları. Güya ki söz sənətinə antiqı vardırlar. Güya ki söz sənətinə antiqı vardırlar. Baxma ki sağdədirlər təvazikardırlar bunlar. Bunların bağlayaran sənətdə həştatlarını. Bir uşaq vardı çəkirdi üstadlar atlarını. Soruşdular tanıyırsan sənət üstadlarını. Barmağı ilə ki göstərdi bulardılar bunlar. Barmağı ilə işarət etdi bulardılar bunlar. Amma ki sənəti vardır peşəkardılar bunlar. Hamsının sənəti vardır peşəkardılar bunlar. Hamsının sənəti vardır peşəkardılar bunlar. Hamsının sənəti vardır peşəkardılar bunlar. O qədər yaxşılıq etmişəm qalan bitirdilər. Nə qədər qulluq olub qalan yerinə yetirdilər. Əliyağa vahidin və xasiyyətin götürdülər. Niyə xəlvətcə kənar məsluxumardılar bunlar. Niyə xəlvətcə kənar məsluxumardılar bunlar. Sağ ol. Mən dedim gör necə tad gəldi bu söz sənətinə. Elə bil arzu murad gəldi bu söz sənətinə. Ta o gündən ki rəşad gəldi bu söz sənətinə.
Ta o gün özlərini sakit apardılar bunlar. Ta o gün özlərini sakit apardılar bunlar. Ay sən də sərt tutan indi özün şəkilsiz sən. Ediyor hələm bu bilmir ki indi neyniyib. Çəkəni biz çəkürük, baxıb qıraqçılar deyib. Nə xoşbəxtdir, bəxtəvərdir, bəxtiyardırlar bunlar. Nə xoşbəxtdir, bəxtəvərdir, bəxtiyardırlar bunlar. Hərədir. Mənəm xiridardırlar. Yaradmışıq məclisi gözəl bugün tənədir. Meyxanə bizdə həmşə gözəl adətən ənədir. Vahidə deyimə ginər, aydın ondan bir dənədir. Bakını gəssən əgər qatar qatardırlar bunlar. Başını gəssən əgər qatar qatardırlar bunlar. Bax məgin sağ edirlər, təvazə kərdırlar bunlar. O qatarsa, qeydə gedən qatardırlar bunlar. Bülbüzün büz səfasını ilkin çəməndən öyrənib. Demə məndən öyrənib, sən demə səndən öyrənib. Zahat diyenlerin çokları menden öyleri. Bunların bari yoktu söğüt çınardılar bunlar. Bunların bari yoktu söğüt çınardılar bunlar. Bakma ki sadediler tevazikardılar bunlar. Bakma ki sadediler tevazikardılar bunlar. Gülhan yaksan. Naniqlər ay bala mənada deyirlər özünə. Dənizdə bir dolu dəryada deyirlər özünə. Ənə rabbikumul əlada deyirlər özünə. Güya ki firon kimi pərvərdigarlar. Güya ki firon kimi pərvərdigarlar. Əsim var çox peşəkardırlar. Hələ bir imkan verək gözdə bunlar əla deyir. Meyxana sənə ki sən sözdə bunlar əla deyir. Bunları yoxlayırsan üzdə bunlar əla deyir. Dərinə çəkən kimi daşdı divardırlar bunlar. Dərinə çəkən kimi daşdı divardırlar bunlar. Məni gördükdə qorxudan o qədər sağaldılar. Ay kişi bağırları nazik sapda daraldılar. Bilmirəm bunlar bax bizim sezonda qaraldılar. Ne qırdılar ya da ki dərsi zaqardılar. Ne qırdılar ya da ki sezonu zaqardılar bunlar. Çox əsəbləşdirəcək, söz məni şum başlayacaq. Qurum laldıracaq, bu biri qurum başlayacaq. Mən Rəşad meydana girdimsə hüzum başlayacaq. 30 il bir qapı qoruyan var atardılar bunlar. 30 il bir qapı qoruyan var atardılar bunlar. Baxma ki, sadədirlər, təvəzükərdirlər bunlar. Hamısının sənəti var, çox peşəkərdirlər bunlar. Rəşad meyxanada, axı hərənin öz yeri var. Bu elə bazardır ki, hər kəsin öz alveri var. Oyuncu amma ki undur, onun treneri var. Yoxsa ki oyunda nəylə əlaqədardırlar bunlar. Oyunda yoxsa nəylə əlaqədardırlar bunlar. Baxmayın, sağlar, təvazəkardırlar bunlar. Baxmayın, sənəti var, çox peşəkardırlar bunlar. İlkim aydınım azar kimi. Qızışan bazar yoxdur bizim sözüm bazarı kimi. Tanıyıblar məni meyxanənin şah damarı kimi. Oturum baxım görüm hansı damardılar bunlar. Oturum baxım görüm hansı damardılar bunlar. Mən bəda əzən deyim, Musa götürür dələm deyir. Aydın məndən tazədir, sənətə qoyub dədəm deyir. Rəşad da ilkim bugün yaman mənəm mənəm deyir. Bunlardan qani gəlir, şuluq bazardırlar bunlar. Bunlardan qani gəlir, şuluq bazardırlar bunlar. Aydın heç də sənə sözlə vuran udar mənəm. Həm də ki, meyxanada həmşə verən qərarı mənəm. Meyxana bir ürəkdir, arterial damarı mənəm. Mənim ətrafıma yığılan kapilyardırlar bunlar. Mənim ətrafıma yığılan kapilyardırlar bunlar. Başıda olan bilir biz bütün avləm küləyi. Əsra ona nə qədər eylədirlər cəm küləyi.
Ay kişi, mənəm qısal meyxana möhkəm küləyi. Xəzriyəm litri, mənəm sənət möhkəm küləyi. Xəzri səmtində mülayim gilavardılar bunlar. Xəzri səmtində mülayim gilavardılar bunlar. Yaxşı ki, meyxana sənətində vardılar bunlar. Hələ çox sağ dedilər, təvazükardılar bunlar. Hamsının sənəti vardı, peşəkardılar bunlar. Ortağı gəlsin kəlikin təsirinə. Mən birazdan salaram təkbətəkin təsirinə. Mən salış əsbət şəllər gülükin təsirinə. Göydə təyyar edirlər, yerdə qatardılar bunlar. Göydə təyyar edirlər, yerdə qatardılar bunlar. Baxmayın, sad edirlər, təvazükardılar bunlar. Hamsının sənəti vardı, çox peşəkardılar bunlar. Hamsının əti var, çox peşəkardılar bunlar. Hamsının sadədir, təvazükardılar bunlar. Bizi ilkin çağırıb gəlmişiksə tədbirinə, belə meyxanətlə düşdük əcəb təsirinə. Danışanda bax bunlar məlim deyir gəlbizinə. Belə iddia edir güya çubardılar bunlar. Belə iddia edir güya çubardılar bunlar. Hamsının sənəti vardır, peşəkardılar bunlar. Qoy bir sakitli qatım ilkin buradakı şuma mən. Çıxdıyım bir-bir bunları bənzədim laftuma mən. Çıxdıyım bir-bir bunları bənzədim laftuma mən. Qazandığımdan əl tutmuşam kasıba məzluma mən. Hansı bir kasıb üksüba söylə ki yardılar bunlar. Hansı bir kasıb üksüba söylə ki yardılar bunlar. Şairik ki çox görmüşük toyxananı. Mənlə rəqib olanda mən verəm qanxananı. Mən bunlarla nə cür nə deyim zuloy meyxananı. Axı nə qırardılar nə də ki kənardılar bunlar. Axı nə qırardılar nə də ki kənardılar bunlar. Baxmayın sadə dilər təvazəkardılar bunlar. Baxmayın sadə dilər təvazəkardılar bunlar.